Azərbaycan və Ermənistan liderləri 2020-ci il ikinci Qarabağ müharibəsi başa çatdıqdan bəri müxtəlif platformalarda sülh sazişinin imzalanması və münasibətlərin normallaşdırılması üzərində çalışsalar da, onların bu məqsədlərinə nə dərəcədə yaxın olduqları hələlik sual altında qalır. Azərbaycan və Ermənistan sülh sazişinə Əngellər nədən ibarətdir? Məs bu aktda danışacağıq Millət vəkili Arzu Naxəyəflə xoş gördük Arzu Şərifə. Təşəkkür edirəm dəvətinizə görə. Nədən ibarətdir? Elə birinci elə sualı məhz bundan başlayaq. 1944 gününün müharibədən sonra, qələbiyyətdən sonra ə, imza imzalanmış sənədlər var, ortada protokollar var və dəfələrlə görüşlər keçirilib. Əsas məram məqsəd sülh müqaviləsinin imzalanmasıdır. Sülh müqaviləsinin imzalanmasında da bir sıra məqamlar vardı. Bu sərhədlərin delimitasiyası və demarkasiyası, kommunikasiyaların açılması, e, eyni zamanda Zəngəzur dəhlizi ilə bağlı məqamlar, bütün bunlar həll olunmalıdır ki, biz e, sülhün bərqərar olması üçün müqaviləsi üçün bir zəmin yaransın. Təəssüf ki, e, həm ermənlərin özləri, eyni zamanda onların havadarları ciddi təziq mexanizmlərindən və Ermənistanın daxili və siyasi e, necə deyirlər, siyasətinin ə müstəqil olmamasından istifadə edərək öz təkliflərini irəli sürürlər. Ümumiyyətlə tamaşaçılar üçün də maraqlı olar bütün bu aydın məsələdir ki, sülh o vaxt bərqərar olar ki, orada üç əsas məqam var. Birincisi qondarma qurumun Ermənistanda yerləşdirdikləri o nümayəndəliklər olmalıdır. Çünki dəfələrlə bundan istifadə olunur. Müəyyən insan haqqlarının tapdalanması, güya etnik təmizləmə, bunları qabardırlar. İkinci məsələ, onların konstitusiyasında ciddi bir dəyişiklik olmalıdır ki, yəni dəfələ onlar rus konstitusiyalarında birə bir maddə var ki, məs o vaxtdan 90-cı illərdən bəri onlar konkretləşdiriblər ki, Qarabağ onların ə, ə, ərazisidir. Bunu da konstitusiya ilə təsdiqləyirlər. 3-cü məsələdə bizim təklif etdiyimiz o həm Zəngəzur dəhlizindən bağlı, eyni zamanda kəndlərin qaytarılması ilə bağlı hansı ki, heç bir danışıqsız, heç bir qeyri-şərtsiz ümumiyyətlə nə anklav deyil, nə deyil. Bunların qaytarılması məsələsi gündəmdə olmalıdır. Təəssüf ki, bunlardan bunlar bir özsiyasi məqsədləri üçün istifadə edir. İndi də ə, başqa bir məsələni ortaya atıblar. O ə, sülhün kəsilməsi belə bir sənət var. Güya ki Gürcüstanda keçirilən görüşlərdə ə, Paşinyan bunu irəli sürmüşdü ki, ə, öz ərazisini ümumiyyətlə blokadadan çıxartmaq üçün müxtəlif istiqamətlərdə lojistika məsələsini həll edəcək. Bu da bir PR idi. Yəni bu gün ciddi şəhətlə ki Ermənistan sülh istəyir, bu inandırıcı görünmür. Yəni müxtəlif məsələlərdən, həm qərbinin təsiri, digər məsələlər, siyasi oyunlar bunlara gedirlər. Təbii ki, bu daha çox Ermənistan üçün lazımdır. Yəni biz qalib ölkəyik. Amma maraqlısı oldu ki, yəni şərtləri biz təqdim etdiyimiz halda Ermənistan da bizə hər hansı bir şərtlərlə irəli sürür. Bilirsiniz, irəli sürən şərtləri ortaya qoysunlar, onlar nəyi irəli sürür. Biz bir mənalı şəkildə 44 gündə müharibədən sonra demişik, Zəngəzur dəhriz açılmalıdır. Eyni zamanda kommunikasiyalar açılmalıdır. Delimitasiya, demarkasiya getməlidir. Sərhədlər, şərti sərhədlər artıq normal sərhəd də olmalıdır və bu proseslər biz öz ərazimizi bərpa etmişik. İlk növbədə onlar blokadadan çıxmalıdır. Yəni ə, Türkiyə ilə ə, Fərhaddin açılmasını ya onlar ortaya qoyur, Rusiyanın regiondan çıxıb getməsini. Eyni zamanda Zəngəzur dəhlizi haqqında dəfələrlə bunlar e, müxtəlif iddialar irəli sürür ki, bu dəhliz deyil, yol olacaqdır. Bunları Rusiya qoruya bilməz, əlavə bir e, qurumlar yaradılmalıdır. Yəni bu proseslərdə Ermənistan özü də marağında olmadı ki, bu tənəzzülə uğramış, məhv olmuş iqtisadiyyatını bərpa etmək üçün bu bu vəziyyətdən çıxmalıdır. Bu gün onun 2 yolu var. Gürcüstan yolu var, Türkiyə yolu var. Bir də İranla əlaqəli bir yolu var. Yəni bu prosesləri elə bir tənzimləməlidir ki, bu özünün vətəndaşını, özünün ə e, necə dillər arasında yaşayan hər bir şəxsi düşünməlidir. Yoxsa e, Fransa bir diktə eləyir öz maraqları üçün e, oradan Rusiya qoşunlarını necə çıxartmaq, digərləri hərə öz təklifini eləyir. Bunun da öz müstəqil siyasəti yoxdur. Kimlə e, necə buna xeyir eləyirsə, o cür o cürdə addımlar atır və bundan müəyyən dividendlər götürmək istəyir. Düşünür ki, kim hansı vədləri verirsə, bir fikirləşim düşünüm ki, hansı vədlər daha yaxşı olar, amma bir e, konkret olaraq siyasətdə də Heç bir e, normal bir fikrə də gəlib çıxa bilmə. Təbii ki elədir. Mən sizinlə razıyam. Ermənistan gəlib konkret olaraq bu addımları atmalıdır. Heç bir vasitəçisiz. Siz bayaq verilişin əvvəlində də dediniz ki, müxtəlif platformalarda danışıqlarımız da olub, müxtəlif müstəvilər öz vasitəçiliyini təklif ediblər. Lakin vasitəçisiz artıq bu söhbəti e, necə deyirlər, çözmək də olar, danışıqları həll etmək olar, bu prosesləri həld etmək olar. Sadəcə olaraq bir sıra qarp dövlətləri regionda hegemonluğunu bərpa etmək üçün yaradın yadınızdadır. Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Ermənistan görüşü. Bunların hamısı e, problem yaradan məsələlərdi. Və bundan əlavə Ermənistan e, özündə də baş verən o ikili hakimiyyə e, fikr və e, hansı kimi badiləsi var. Yəni Paşinyan e, hansı addımlar atmaq istəyir, amma digərləri yox, geriyə çəkilir. Çox mühüm məsələdir. Əvvəllər hətta e, Ermənistan siyasətini üç istiqamətdə qurulurdu. Birincisi qondarma soyqırım, ikincisi Qarabağ məsələsi. E, ən e, ciddi məsələlərdən biri Kilsə məsələsi idi. Bu gün Kilsə də fiyaskoya uğrayıb, eyni zamanda Qarabağ məsələsi öz həllini tapıb. Üçüncü də artıq Paşinyanın da son bəyanatları ki, bu qondarma soyqırım guya vaxtilə 24 apreldə törədilmiş buya türk tərəfindən törədilmiş soyqırım. Bunun da ki Paşinyan artıq öz bəyanatında dedi ki, ümumiyyətlə bir siyahətə inamır. Yəni in bir siyahət olsun ki, görək nə qədər şəxs artıq müxalifət də baş qaldırıb ki, o siyahətə nəyə lazımdır? O artıq inkar eləmək deməkdir. Yəni bütün bu məsələlər fiyaskoya uğrayıb. Bu o, bu məsələnin üzərində qurmuşdular. Və bax qeyd etdiyim kimi indi də məsələni üç istiqamətdə qururlar ya insan hüquqları, eyni e, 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 zamanda Rusiyanın regionu tərk etməsi, bir sıra məsələlər. Yəni e, müxalif qüvvələr də bilir ki, bu sülh müqaviləsi imzalandıqdan sonra onların ə həyata keçirdiyi vaxtilə törətdiyi cinayətlərə cavab verəcəklər. İstər Koçaryan olsun, istər Sarkisyan olsun, istər digərləri olsun, bu prosesləri mütləq şəkildə çözüləcək, bunların cavabı verilməlidir. Ona görə də ciddi cəhdlə status-quo-nu saxlamaq və uzatmaq, müxtəlif bəhanələr gətirmək, qərbi bu oyunlara qatmaq, əsas məram məqsəd budur ki, bu status-quo-nu müxalifət istəyir. Paşinyan hakimiyyəti də ə başa düşür ki Azərbaycanla sülh müqaviləsi imzalanmasa bunlar hər hansı bir ciddi islahatlara gedə bilməyəcəklər. Bu yaxından bir beynəlxalq təşkilatların biz yığıncağında gördük ki bunlar indi təklif edir ki görnəyi qanunlaşdırırlar. Ermənistan sərhəddini Ermənistan sərhəd qoşunları eyni zamanda bir sıra dövlət qurumları qoruyacaqdır. O bir sıra dövlət qurumları bu artıq Fransadan, ıı, Almaniyadan digər yerlərdən gətirilmiş, o sərhəddə düzülmüş vizual kəşfiyyatçıları, bunlar bunu leqallaşdırmaq istəyir. Rusiya buna imkan verərmi? Təbii ki yox. Bunlar da gün bunu gözəl başa düşür. Yəni ıı, belə məsələlər var ki, beynəlxalq səviyyədə çalışırlar ki, bunlar bunu qanunlaşdırsınlar, amma alınan məsələ deyil və Brüssel görüşü. İstərdim bir daha xatırlayaq. Yəni əslində bu görüşün əsas məqsədlərindən biridir. Yenə sülhə çağırış idi, amma biz heç də bunu görmədik. Bilirsiniz, sülhə çağırış bu istiqamətdə olmur. Onun ə, istər əvvəl görüşdən əvvəl Blinkinlə cənab İlham Əliyevin telefon danışıqları hansı ki, biz tərəfdaşıq, biz başqa məna yoxdur. Avropa İttifaqının məsə Azərbaycanı enerji təhlükəsinə təhdidin qarşısında olan bir dövlət kimi qəbul edilməsi Paşinyanın öz verdiyi açıqlamalar. Yəni burada yenə də Fransanın izi, hamısı görür ki, Fransa vaxtilə Fransa nə əlindən görülən işləri sonra Borelin bu görüşə qoşulması. Yəni burada məlum məsələ idi ki, iqtisadi gücə ki, müəyyən köməklər olacaq həm ya da belə gülməli gəldi ki 270 milyonu 4 ilə vermək, eyni zamanda Amerika Birləşmiş Ştatlarının 65 milyon qrant verilməsi məsələsi. Yəni e, bunun görünməyən tərəfləri də var. Əgər iqtisadi dirçəliş istəyirlərsə, bunlar iç növbədə Azərbaycanla sülhü bərqərar etməəldilər. Çox təəssüf ki, bunlar danışıqda sülh-sülh deyir. Yəni təsəvvür edin, sabah regiona bunlar hansı silahı göndərmək üçün, hansı ya Türkiyə sərhədindən olmalı, ya Gürcüstan görün hansı bir qarşıdurmanı yaradılar bunlar regionda. Azərbaycan da bunları çözür, Azərbaycan da bunları təhlil edir və bilir ki, onların məramı, məqsədi sülh deyil. Nəyin bahasına olursa olsun hegemonluğunu saxlamaq. E, nəfos sahibi olan mahası ki çoxdan itiriblər. E, Cənubi Qafqazda bəli, sabitliyi bərpa etməmək. Çünki görürsüz də necədir sabitlik bərpa olunur. Ermənistandakı vəziyyət də göz qabağındadır. Qonşu Gürcüstan, İran, e, bütün proseslər göz qabağındadır. Bunları yenidən qızışdırmaq, yenidən alovlandırmaq. Bəs Avropa, digərləri düşünmürmü ki, burada Azərbaycan sərhəddinə hər hansı bir təcavüz olsa, təxribat olsa, Azərbaycan buna adekvat cavab verəcək. Bunu düşünmür mü bu? Bu düşünmür mü ki NATO qüvvələri Türkiyə ilə ə, Ermənistan sərhəddi, NATO Rusiya sərhəddidir. Rusiya liqonu tərk edən deyil. İran necə susur ki, Fransa qoşunları gəlir, NATO qoşunları gəlir. Necə bir bunlar koalisya yaratmaq istəyir? Hindistan, İran, e, digər dövlətlər, bunlar e, Yunanistanın adını çəkirlər. Bu bunlar düşünmür bunun sonu nə ilə nəticələnə bilər? Bunlar bu 44 günlük müharibədən də bir nəticə çıxarmalıydılar. Bunlar baş verən proseslərdən Rusiya-Ukrayna məsələsindən Tesərrünün anti-terror əməliyyatları və vaxtilə vaxtilə Ukraynanı bir vasitə kimi istifadə edərək Rusiyaya qarşı həm Ukraynanı darmadağın elədilər, Rusiyanı çökütdürdülər. Eyni zamanda artıq görürlər ki, bu bir e, nəticə vermir. Keçirlər Moldovadan istifadə etməyə, ən ciddi də Cənubi Qafqazda onlar Ermənistandan istifadə etməyə çalışır. Yaşarzə müəllim, bəs Ermənistan bütün bu dünyada baş verənləri gördükdə, e, baxın, eyni ilə də siz də dediniz, Ukrayna da baş verənlər də əslində nəyin səbəbi idi? Qərbin onlara verdiyi o ə, şirin vədlər idi, avansura getməkləri idi. Bəs bunların hamısını görmürmü Ermənistan? Və onlar bu buna inanır və bu davam edir və ortaq heç bir nəticə əslində yoxdur. Ermənistan bilir ki, ondan vasitə kim istifadə edir, Qərb. Yəni bu kollektiv təhlükəsiz müqaviləsi təklifatı üzvlüyündən çıxmaq iddiası, eyni zamanda e, MDB məkanından çıxmaq iddiası, eyni zamanda e, Rusiya qarşı atılan addımlarda vasitəçilik etmək iddiası. Ermənistan bunları başa düşür və hansı oyuna girdiğini də dərk edir. Birmənalı şəkildə o başa düşür ki, Rusiya regionu tərk etməyəcək. Heç bir vaxt. Amma gedir ki, Qərbdən müəyyən iyanələr alsın, müəyyən e, necə deyirlər, silah sursat alsın. Bunu da Azərbaycan qarşı. Yəni Qərbim bütün bu oyunları məhz e, siyasi oyunları e, bundan vasitə kimi Ermənistandan istifadə etmək, həm Türkiyə qarşı, həm Rusiya qarşı, həm Azərbaycan qarşı, ümumiyyətlə regiona qarşı atdıqları addımlarla Ermənlər bunu gözəl başa düşür və bilirlər ki, bunun sonu nə ilə nəticələnə bilər. O yenə də deyirəm, istər iqtidarı, istər müxalifəti nə qədər bu proseslər uzansa, onların sonu gec yaxınlaşır. Lakin sülh bəyərar qərar olsa, müxalifət də, iqtida da cavab verməli idi. Və maraqlıdır ki, siz də bayaq qeyd etdiniz, Paşinyan bir neçə gündən, bir neçə gün bundan öncə o qondarma soyuqrumu özü də qəbul etmədiyinə və inanmadığına və amma ə, baxın digər qərb ölkələri qəbul edib, hətta amma Azərbaycan da baş verən o etnik təmizləmə, öz torpaqlarından insanların çıxarılması bu buna yenə də kösür. Yenə də, də raziyan, ikili standart daimi olub olacaqdır. E, hətta bundan çox ciddi vəsaitlər əldə ediblər. Bu soyqırımları elə-belə tanımayıblar ki, o ölkələr Fransa e, 30 il qıdalıq Qarabağın ərazisində bütün təbii sərvətlərimizin talanmasında iştirak edib. İqtisadi cəhətdir. Siyasi cəhətdən ATƏT-in Minsk qrupunu həmsədrəliyi deyən bir qondarma qurum var idi. Onlar vaxtilə bir iş görsələrdi, indi bu minalı sahələr, bu sülhün bərqarı olmasındakı çətinliklər aradan çıxardı. Yəni bunların itirdikləri çox məsələlər var. Ona görə bunlar soyqırımı tanıdıqca, təbii ki, bunun müqabilində başqa siyasətdnlar atırdılar. Eyni zamanda Qarabağ məsələsində bunlar addımlar həm iqtisadi cəhətdən Görün nə yerə gəlib çıxıb ki, e, məsələn, e, Vardanian e, binanxaq sülh mükafatı Nobel mükafatına e, necə ilə təqdim olunur? Nə məsələdir bu? Namizədliyir. Və belə məsələlər var. Kasımca Martokay ərsmen sanda olarkən öz vasitəçiliyinə də irəli sürdü ki, məhz bu sülhün imzalanmasında bir vasitəçi də oynaya bilər. Rolunu necə qiymətləndirirsiniz? Bir sıra kütləvi informasiya vasitələri ciddi cəhdlə çalışır ki, bunu Azərbaycana qarşı yönəltsinlər, lakin bu belə deyil. Qazaxstan prezidenti səfəri öncəsi çox böyük bir açıqlama verdi, müsahibə verdi. Burada onun əsas məramı, məqsədi təbii ki, Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü, eyni zamanda e, necə deyirlər, MDB məkanında bir yerdə olan e, Ermənistanla iqtisadi, siyasi və digər təmasların qurulması və müqavilənin imzalanması idi. Bunu eyni zamanda Türk dövlətləri təşkilatının üzvüdür, eyni zamanda Azərbaycanın dost dövlətidir və E, getməmişdən öncə də sülh platformasının yenilənməsi və Azərbaycan-Vermanistan arasında sülhün bərqərar olması üçün ciddi bir vasitəçilik missiyasını həyata keçirmək üçün bu e, öz təkliflərini etdi. Yəni bu e, necə deyirlər, bizim öz daxili və xarici siyasətimiz var, məlum məsələdir. Hər bir dövlətin də öz daxili xarici siyasəti var. Bu e, əksinə sülhün bərqərar olması üçün daha da bir addım ola bilər ki, Qazaxstan kimi bir dövlət həm Azərbaycanla yüksək səviyyədə münasibəti var, Ermənistan da bu münasibəti yenidən bərpa elmə qrumaq istəyir. Bu həll ola bilər. Təşəkkür edirəm Arzu müəllim, çox sağ olun. Və əslində bir sual da verəcəmsə, ümumiyyətlə bu proses nə qədər uzana bilər? Yəni Azərbaycan nə qədər gözləyəcəyi və ya ümumiyyətlə sülh prosesinin tam heç imzalanmaması ola bilərmi? Bilirsiniz iki məsələyə baxaq. Sülh müqaviləsi imzalanıb bilər, imzalanmaya bilər. İmzalanarsa, təbii ki, Ermənistan bu özü də özü üçün çox ciddi nəticələr, dividendlər götürə bilər. İqtisadi cəhətdən, siyasi cəhətdən. Yəni kommunikasiyalar açılar, lojistika məsələləri, məsələn, şimal-cənub, qərb-şərq bu marşrutlar işləyə bilər. Ciddi irəlləyiş ola bilər. İmzalanmasa yenə Ermənistan bu günahı necə deyirlər bu problemlər Ermənistanın öz problemidir. Yenidə blokka da şəraitində qalmaq, hansısa qərbinin iyanələrinlə dolanmaq, kiminsə verdiyi boş vədlərə qulaq asmaq belə ola bilər. Eyni zamanda sülhün müqaviləsinin imzalanması bütün qonşulara 3+3 formatda daxil olmaqla Türkiyə, İran, Gürcüstan, Rusiya, Azərbaycan yəhənsinə e, bu müsbət təsir göstərə bilər. Bu sülhün bərqərar olması. Bunu həm Ermənistan, həm onun hava dadarları ciddi düşünməli və regionda baş verən hadisələrdə ancaq özlərinin müsbət işlərini görməlidir. Bəli, Ermənistan əslində ilk növbədə maraqlı olmalıdır. Təbii ki, maraqlı olmalıdır nə vaxtsa. Əksər halda Ermənistan iqtisadiyyatı da digərləri də göz qabağındadır. Hansı nəticələrə gəlib çıxa bilər? Yəni son hadisələr görürsüz də sərhəddən çox da uzaq olmayan ərazilərdə müharibələr nəyə gətirib çıxarır? Ermənlər bunu düşünməlidir. Ciddi Çox sağ olun. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyim üçün. Çox sağ olun, olun minnətdaram. Və bir də xatırladım ki, studiyamızın qonağı Millət vəkili Arzu Nahiyev idi və biz Ermənistanla Azərbaycan arasında sülh sazişinin nədən imzalamaması ilə danışdıq.